Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Naxçıvan Muxtar Respublikasının Ekologiya və Təbii Sərvətlər Nazirliyinə yeni aparat rəhbəri təyin olunub. Bununla bağlı Muxtar Respublikanın Ekologiya və Təbii Sərvətlər Nazirinin vəzifələrini müvəqqəti icra edən Xanlar Mustafayev əmr imzalayıb. Əmrə əsasən aparat rəhbəri vəzifəsinə Malik İsmailov təyinat alıb. Qeyd edək ki, İsmailov bundan əvvəl Şərur rayon təhsil şöbəsinin müdiri vəzifəsində çalışıb. Naxçıvanda sel nəticəsində uçan körpü yenidən tikilir. Naxçıvan Muxtar Respublikasının Babək rayonunun Nəcəhir, Göynük və Nəcəfalı dizə kəndlərini birləşdirən və sel nəticəsində uçan körpü yenidən qurulur. Məlumat üçün bildirək ki, seldən sonra körpü istifadəyə yararsız vəziyyətə düşmüşdü. Layihəyə uyğun olaraq körpü tamamilə sökülüb, ərazidə hamarlama və bərkimə işləri aparılıb. Yeni körpünün salınması üçün beton təməl işlərinə başlanılıb. Qeyd edək ki, mayın sonunda yağan güclü yağışlar nəticəsində Nəcəhir çayında daşqın olub. Nəticədə körpünün əsas dayaq hissələri aşıb və qəzalı vəziyyətə düşüb. Həmçinin ötən illərdə körpü və asfalt yol üzərində aparılan təmir bərpa işləri ərazinin relyefinə uyğun aparılmadığından yolun 30 metrdən artıq hissəsi də istifadəyə yararsız vəziyyətə düşüb. Məlumat üçün bildirək ki, uçan körpü 2011-ci ildə salınıb. Naxçıvan şəhərindəki çox mərtəbəli binalara içməli suyun verilməsində problemlər yaranıb. Sakinlərin bildirdiyinə görə, susuzluq probleminin əsas hissəsi həftə sonları başlayır. Onlar iddia edir ki, buna səbəb onlara verilməli suyun məmur villaları və yaşıllıqlara ötürülməsidir. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, Naxçıvan şəhər Heydər Əliyev prospektindəki 37-ci binada yaşayan Fəxrəddin Baxşəliyev deyir ki, digər günlərdə təzyiq aşağı olduğu üçün su fasilələrlə verilir. Həftənin 5-ci günündən başlayaraq su kəsilir. Digər günlərdə də təzyiq aşağı olduğu üçün binanın 6-9-cu mərtəbələrinə su qalxmır. Çünki içməli sudan bağların, parkların, yaşıllıqların və varlıların həyatyanı sahələrinin suvarılmasında istifadə edirlər. Biz isə məcbur qalıb ehtiyacımızı ödəmək üçün suyu əlimizlə daşıyırıq. Əldə su daşımaqsa problemi həll etmək mümkün deyil. Şikayətimizə də baxan yoxdur deyə vətəndaş vurğulayıb. Narazı sakinin sözlərinə görə şikayət etdikləri qurumlar onlara söz versələr də bu problem hələ də həllini tapmayıb. Naxçıvanda fəaliyyət göstərən Arkos Holdingdə kütləvi ixtisarlar başlayıb. İxtisarlar əsasən holdingə daxil olan Belissa Mebel fabrikində həyata keçirilir. Bu fabrikdə son həftədə 40 nəfərin işdən çıxarıldığı bildirilir. İxtisara səbəb fabrika yeni sifarişlərin verilməməsidir. Bildirilib ki, sifariş ala bilmədiklərindən işçilərin maaşını ödəmək gücündə deyillər. İşdən çıxarılan əməkdaşların sözlərinə görə, onların işdən çıxarılmaqla yanaşı, maaşları da 2 aydan artıqdır ki, ödənmir. İxtisara düşən İmanov qeyd edir ki, işdən çıxarılsa da onun əmək kitabçası hələ də özünə qaytarılmayıb. Bir neçə ildir ki, mən Belissa Mebeldə işləyirəm. 2 aydır ki, maaşımı ala bilmirəm. İndi də işdən çıxarıblar. Bəhanə edirlər ki, sifariş yoxdur. İşdən çıxarırlarsa, həm maaşımı verməlidirlər, həm də əmək məcəlləsinin qanunlarına görə ən azı 3 aylıq kompensasiya verməlidirlər. Əmək kitabçamızı da vermirlər. Qorxurlar ki, məhkəməyə müraciət edərik. Çıxılmaz durumdayıq. Nə edəcəyimizi bilmirik. Deyirlər ki, gedin məşğulluğa yazılın. Məşğulluq isə ali təhsillilərə iş vermir. Təhsilsizlərə isə süpürgəçilikdən başqa bir şey təklif etmir. Ali təhsilim olsa da iş tapa bilmədiyim üçün meybel sexində işə düzəlmişdim deyə vətəndaş vurğulayıb. Digər bir vətəndaş Səfərov isə işdən çıxarılmaqla bağlı lazımi sənədləri ala bilmədiyini, buna görə də əmək müfəttişliyinə müraciət etdiyini qeyd edib. İş olmadığı üçün işdən çıxarıldığımı bildirirlər. Hələlik işdən çıxmağımla bağlı qanuni sənədləri də vermirlər ki, rəsmi səbəbi bilim. Son 2 gündə 20 nəfəri qeyri-qanuni işdən azad ediblər. Əmək müfəttişliyinə də zəng etmişik. Hələlik reaksiya verilməyib. Deyirlər ki, iş olmadığı üçün ixtisara düşmüşük. İxtisara düşmüşük isə əmək məcəlləsinə görə 2 ay qalan maaşımız hesablanmalı, şirkətlə hesablaşma pulumuzu və ən azı 3 aylıq maaşımızı almalıyıq. Amma bizə xoş getdiniz deyirlər. Şikayətimizə də baxan yoxdur. Bundan sonra nə edəcəyimi bilmirəm. Bizim də ailəmiz, uşağımız var. Onların təminatını ödəmək lazımdır. İş tapa bilməsəm, məcburam ki, Naxçıvanı tərk edəm deyə vətəndaş vurğulayıb. Qeyd olunur ki, holdingə məxsus digər müəssisələrdə də ixtisarlar başlayıb.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyulun 9-da Bakıda və Abşeron yarımadasında günəşli hava şəraiti gözlənilir. Şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 22-27, gündüz 35-39 dərəcə, bəzi yerlərdə isə 41 dərəcəyə dək isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin bəzi şimal və qərb rayonlarında fasilələrlə yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dol düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Şərq küləyi gündüz ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 21-26, gündüz 35-40 dərəcə, bəzi yerlərdə 42 dərəcəyə dək isti, dağlarda gecə 13-18, gündüz 23-28 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.